Müştərilər pul əvəzinə tualet kağızı verirlər. Dünyanı sarsıdan koronavirus ticarət qaydalarını da pozub. Müştərilər bizə 2 rulon tualet kağızı təklif edərək təyin etdikləri yerə aparılmalarını istəyirlər. Deyən Almaniyadakı taksi sürücüləri bunun ölkədə səyahət məhdudiyyəti tətbiq edildikdən sonra baş verdiyini bildiriblər. Ölkədə səyahətin məhdudlaşdırılması ilə qatar xidmətlərinin ləğvi, məktəblərin və iş yerlərinin bağlanması və qatar stansiyalarının zabitlərin iş sisteminə keçməsi həyatı iflic edib. Qeyd edək ki, Almaniyada 53.340 nəfərdə koronavirus aşkarlanıb ki, bunlardan 399-u həyatını itirib.